Salam dostlar, hər birinizə xoş gördük. Çox istəkləri nəzərə alaraq, işsizlik müavinətindən telefonla necə qeydiyyatdan keçmək olar, onun yolunu sizə izah edəcəm. İlk öncə daxil oluruq Chrome bölməsinə. Bura yazırıq, E-tri sosial nötqaz yazıb, vururuq. Gördüyünüz kimi belə gəldi. İndi biz isə bunu buradan 3 nötqə Buradan gördüyünüz gibi 3 nötqəyi vurub aşağı gəlib Desktop City. Buna quş qoyuruq. Bu komputer versiyasıdır. Komputer versiyasına keçirik. Gördüyünüz gibi burada yaxınlaşdırıb online müraciətə daxil oluruq. Müraciət pəncərəsində şəxsiyyətin fin kodunu bura yazırıq. Fin kod şəxsiyyət vəsiqəsinin harasına yazılır sualını verənlər burada ikonokasını vurub Burada gördüyünüz kimi, axırdan birinci rəqəmini çıxmaqla son 7 rəqəmi bura daxil edirik. Burada isə şəxsiyyət vəsiqəsinin seriya nömrəsini yazırıq və yoxla düyməsini vururuq. Yoxla düyməsini vurandan sonra avtomatik familiya, ad və ata adı avtomatik olaraq ekrana çıxır. Görünən anketdə tələb olunan xanaları doldururuq. Və burada isə keçiriş istiqamət bölməsindən burada gördüyünüz kimi məşğulluq sahəsində göstərilən xidmətləri vururuq. Burada isə aşağı-aşağı gəlib burada vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyatə alınması və qeydiyyatdan çıxarılmasını vururuq. Bundan sonra isə müraciətin növünə vurub ərizə bölməsini seçirik. Və anketimizi tamamilə doldurduq. Buradan aşağı gəlib buranı vururuq. Və müraciəti göndəririk. Gördüyünüz kimi sizin müraciətiniz qeydiyyata alınmışdır yazıldı. Və bu qədər. İnşallah siz də bu yardımdan yararlanarsınız. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın.